Bəzən bir doğru məlumat insanın həyatını tamamilə dəyişə bilir. Bugün də Sağlam Gün ayda sizə doğruları çatdırmağa gəlmişik. Xoş gördük, hər birinizi salamlayıram sizi. İnşallah ki, yaxşısınız və bilirsiniz ki, Sağlam Gün ay həftə içi hər gün bu saatlarda canlı görüşünüzə gəlir ki, sizi tibbi biliklərlə tanış etsin. Təbii ki, həkimlərimizin illərlə əldə etdiyi bilikləri daha asan dildə, hər kəsin başa düşdüyü dildə sizə çatdırmağa çalışacağıq. Bugün də çox dəyərli, mütəxəssis qonaqlarımız olacaq. Onlarla fərqli mövzularda danışacağıq və təbii ki, qaynar xəttimiz də artıq indidən ixtiyarınızdadır. 055-254-0106 TikTok canlı yayımını elə indicə aktivləşdirmişəm. Hər an qoşula bilərsiniz. Axtarış yerinə Günay Qələndərli və yaxud da Günay Zaur yazıb canlı yayımımıza qoşulub birbaşa oradan da sualınızı ünvanlaya bilərsiniz. Instagram səhifəmiz də məlumdur. Sağlam Gün ay ATV. Bəs ilk həkim qonağımız kimdir? Sizə maraqlıdır? O zaman anonsumuzu izləyin. Son dövrlər ən çox yayılan sidik qaçırma probleminin lazer üsulu ilə müalicəsi haqqında canlı efirdə cərrah mama-ginekoloq Xəyalə İsmayılova danışacaq. Ümumiyyətlə, qadınlarda rastlanan bütün ginekoloji xəstəliklər qrupunun erkən mərhələsindəki aşkar olunması, müayinəsi, müalicəsi bizi gələcəkdə qarşılaşacağımız problemlərdən qoruyur. Birazdan Sağlam Gün ayda. Mediland Hospitalda Uşaq Ginekologiya Mərkəzinin yaradıcısı və rəhbəri, eyni zamanda cərrah mama ginekoloq Xəyalə İsmayılova bizlə bərabərdir. Xoş gəlmişsiniz, doktor. Xoş gördük, təşəkkür edirəm. Var olasınız. Bugün də əminəm çox faydalı bir efirimiz olacaq. Çünki sizin kimi savadlı mütəxəssislər varsa, onlar Sağlam Gün ay verilişinə gəlirlərsə, demək ki, bizim izləyicilərimiz bugün də tibbi mövzularda maariflənəcəklər və qadın sağlamlığında bəzən danışmağa çəkinilən mövzular var. Hansı ki, bugün elə o mövzulardan danışacağıq. Ona görə ekrana yaxın əyləşin. Mən istəyirəm ki, elə Xəyalə xanımın müayinəsindən olan görüntüləri görəsiniz. Dediyim kimi, Xəyalə xanım həm uşaq ginekoloqudur, həm cərrah mama ginekoloqdur. Peşəkar fəaliyyətə 2005-ci ildən etibarən müxtəlif klinikalarda mama ginekoloq kimi başlayıb bu fəaliyyətə. Hal-hazırda isə Mediland Hospitalda Uşaq Ginekologiya Mərkəzində fəaliyyət göstərir. Bu mərkəzin yaradıcısı və qurucusudur. Həmçinin dəfələrlə danışmışıq, karbondioksid lazerla icra olunan bütün əməliyyatlarla bağlı, təbii doğuş, qeysəriyyə əməliyyatları ilə də bağlı dəyərli doktorumuza müraciət edə bilərsiniz. Elə bugün haqqında danışacağımız sidik qaçırma mövzusu da ona müraciət edə biləcəyiniz daha bir diaqnozdur. Bugün həm sidik qaçırmadan, həmçinin də bu problemin müasir lazer müalicəsindən, həm də düzgün hamiləlikdən qorunma üsullarından danışacağıq. Doktor, bunu da belə deyim, mövzuya bir qol kimi əlavə elədik. Nəyə görə? Çünki bir çox xanımlarımız bununla bağlı bizə sual verirdilər və bir peşəkardan bu mövzuda onun yanaşmasını eşitmək istəyirdilər. Amma öncə biz xanımlara söz verdiyimiz kimi və anonsda qeyd etdiyimiz kimi sidik qaçırma problemindən danışacağıq. Sidik qaçırma qadınlarda ən çox hansı səbəblərdən yaranır? İstəyirəm mövzuya belə bir giriş edək icazənizlə. Buyurun. Ümumiyyətlə, sidik qaçırma problemi hər gün, gündəlik bizə müraciət edən pasiyentlər arasında qarşılaşdığımız bir simptomdur. Yəni, əsasən də daha çox deyərdim ki, klimakterik dövrə yaxın, doğumlardan sonra 35 üzərində olan qadınlarda daha çox rastlanır. Nə üçün desək, elə səbəbi məhz buradan məlumdur ki, klimakterik dövrdə estrogenlərin azalması ilə bağlı olaraq artıq bu dövrdə sidik qaçırmalarla rastlaşırıq. Doğumlardan sonra isə əlbəttə ki, təbii doğuşların bəzi ağırlaşmaları olur ki, çox təəssüf olsun ki, bu zaman böyük çəkili uşaq doğan qadınlarda və yaxud da doğum zamanı, doğum travmalarından sonra yəni bəzi problemlər yaşanır ki, bunlar sistoselidir, rektaselidir, yəni uşaqlığın belə deyim prolapslarıdır. Yəni bunlar hamısı doğumlardan sonra yəni baş verən hallardır və xroniki bronkiti olan xəstələrdə, ekstragenital bir xəstəlik olub da qarındaxili təzyiqi olan xəstələrdə daimi məsələn müalicə alır da, lakin qarındaxili təzyiq fonunda hər dəfəsində bu prolapsla üzləşən xanımlar var ki, bu halla rastlaşıb da həkimə müraciət etmirlər və illərlə bundan əziyyət çəkirlər.
Halbuki biz bunun cərrahi əməliyyatsız belə müalicəsini artıq icra edə bilirik. Əvvəl yalnız medikamentoz ya da cərrahi üsulla olurdu. Amma indi biz bunu lazer üsulu ilə, karbon dioksid lazerlə, yəni 15-20 dəqiqəlik prosedurla və ayda bir dəfə olmaqla 3 seans edərək icra edirik, yəni aradan qaldırırıq. Yəni əməliyyatsız, tam olaraq az travmatik və ən əsası yəqin ki, bu prosedur qansız baş tutur. Qansız, kəsiksiz. Çünki xanımlar çox qorxurlar, bəli, heç bir ağrı olmadan. Mən sizə deyərdim ki, bu prosedurla biz bir çox xanımda, yəni bu problemi aradan qaldırmışıq. Hər dəfəsində müraciət eləyəndə, tutaq ki, bir seans etmişiksə, ikinci seansa gələndə xəstələr yəni çox razı, əlamətin artıq azaldığını yəni bildirirlər və biz ikinci, üçüncü seansı edəndə daha belə deyim, inamla daha yaxşı edirik ki, yəni bu əlamət tamamilə keçəcək və əlbəttə biz bunu edirik, bu ömürlük bir prosedur deyil. Xəstələr hər il 2 ildən bir müraciət edə bilərlər. Az miqdarda belə özlərində nəsə hiss edərlərsə, müraciət edirlər. Biz proseduru təkrar icra edirik və bununla problem aradan qalxır. Əlbəttə, bu birinci, ikinci mərhələlərdə. Məsələn, mən elə dünənki cərrahi əməliyyatımdan deyimsə ki, dünən vaginoplastika, yəni ön arxa kalparafiya əməliyyatı icra etdim, sidik seansı alınması ilə, düz bağırsağın sallanması ilə. Mən burada setka da qoymalı oldum, tot əməliyyatı icra etdim. Nə üçün? Yəni bir neçə əməliyyat bir neçə əməliyyat birgə full, yəni belə deyək ki, biz burada bərpa əməliyyatını etdik. Bu əməliyyatı etməkdə məqsədimiz nə idi? Artıq biz burada lazerlə kömək eləyə bilməzdik xəstəyə. Yəni effektiv olmayacaqdı. Effektiv olmayacaq. Əlamətlər azalacaq idi, amma biz burada radikal bir yol seçməliyik. Yəni biz bu hər hansı bir qərarı veririksə, əməliyyatı icra ediriksə, biz burada yəni cavabdehik, yəni əməliyyat da ediriksə, bu problemi tam aradan qaldırırıq. Yəni ilkin mərhələlərdə lazerlə edə bilərik də, artıq amma 3-cü, 4-cü mərhələ prolapsdırsa, burada mütləq yəni əməliyyat vasitəsilə bu problemi aradan qaldırırıq. Bir də onu deyim ki, lazerlə etdiyimiz zaman bir üstünlüklər də nədən ibarətdir? Məsələn, xəstələrimiz var, narahatçılıqla gəlir, ürəyində elə bir problem var ki, biz ona narkoz verə bilmirik. Elə xəstəmiz var, gəlir, hipertonik kriz keçirmişdir, siz xəstədir. Yüksək qan təzyiqindən əziyyət çəkən xəstələrdir. Biz bu zaman, yəni hər zaman əməliyyat etməyib də, icra edə bilməyib də məcburən, yəni ki, belə deyim, əməliyyatdan qaçınan xəstələr var ki, məhz bu xəstələrdə lazer üsulu ilə kollagen toxumanın yaranması hesabına, məhz sfinkterdə, məhz yəni vaginanın divarlarında, sidik kisənin divarlarında, düz bağırsağın, yəni uşaqlıq yoluna baxan divarında biz o kollagenizasiya hesabına rigidliyi artırırıq və bununla da bu problemdən qaçınmış oluruq. Ümumiyyətlə, hər 4-5 qadından birində sidik qaçırma problemi var. Və qadınlar var ki, məhz buna görə evdən çölə çıxa bilmirlər. Yəni cəmiyyətləri çox sosiallaşa bilmirlər, cəmiyyət arasına qatıla bilmirlər. Bir də onu da deyim ki, biz, məsələn, mən neçə dəfə əməliyyat elədiyim xəstə olub ki, 4-cü dərəcə ilə gəlib 70 yaşında. Düzdür, nə yaxşı ki, yanaşıb ekstragenital bir problemləri olmayıb, sağlam qadın olub, biz onu, yəni, əməliyyat ala bilmişsiniz. Bəli, anesteziya edib də əməliyyat ala bilmişik. Amma mən soruşuram ki, bu sizdə nə vaxtdandır? 45-50 yaşlarından. Biz niyə 45-50 yaşından 70 yaşına qədər bu əziyyəti çəkməliyik? Yəni, tibbin bugünkü gündə inkişafı var. Biz bu problemləri aradan qaldıra bilirik. Mən hər zaman, keçən verilişimizdə də bu, yəni mövzu ətrafında da danışdıq. Elə mövzular var ki, yəni onları xanımlar bəzən, yəni bu problemin müalicəsi yoxmuş kimi bilirlər. Hansı ki, biz bu problemi məsələn 2-3 seansla aradan qaldıra bilirik. Amma erkən müraciət olunduqda əsas məsələ odur ki, xanımlarımız çox zaman bunu ya gizlədirlər və yaxud da bizə gələn mesajlar bunu göstərir ki, doğuşdan sonra sidik qaçırma normaldır da, az da olsa olmalıdır. Bunu norma kimi qəbul edirlər ki, belə olmalıdır. Amma əslində necədir? Amma normal doğum keçirmiş xanım, yəni bir travmatik, heç bir belə deyək ki, problem yaşamamış, normal çəkidə dünyaya uşaq gətirmiş, çanaq ölçüləri normal olan qadın, yəni anatomik klinik dar çanağı olmayan və normal təbii doğum keçirmiş qadında sidik qaçırma olmamalıdır. Sidik qaçırma varsa artıq demək ki, orada bir güc vermə dövründə bir problem yaşanıb uzun müddət, bu dövr müddəti uzun çəkib. Bu dönəmdə ya klinik dar çanaq olub, yəni uşağın çəkisi çox olub və yaxud da anatomik olaraq çanaq ölçülərində darlıq olub, uzun müddət, yəni belə deyim, sancı çəkmə dövrü, güc dövrü uzun müddət çəkib və baş çanaqda çox qalıb, bəli, baş çanaqda çox qalıb və bu özü də orada qan dövranı pozğunluğuna gətirib çıxardıb və bu kimi problemlər sonradan bu kimi sidik qaçırmadır, prolapslardır, bu kimi hallarla nəticələnir. Ona görə də
təbii doğuma əks göstərişlər varsa və yaxud da mütləq demirəm, mütləqdə zaten əməliyyat olunur, nisbi göstərişlər varsa, mən həmişə vurğulayıram xəstələrə ki, yəni keysəriyyə üsulu da bir doğum üsuludur. Sadəcə təbii doğuma əks göstərişlər olduğu zaman, bu zaman qorxmaq lazım deyil. Həkimi dinləmək Sağlam lazımdır. üsulla, keysəriyyə ilə götürülmüş, yəni nə uşaqda problem olmur, nə anada problem olmur, amma halbuki, məsələn, bu zaman nisbi göstərişlər var. Keçən dəfə dediyimiz o papillomatoz, yəni problemi HPV daşıyıcısı qadınlarda uşağı yoluxdurmaq lazım deyil. Təbii doğum yolları ilə ölçülərimizdə birinci dərəcəli tutaq ki, dar çanaqdır. Birinci dərəcəli dar çanaq nisbi göstərişdir. Yəni təbii doğum da mümkündür. Lakin uşağın da çəkisi tutaq ki, 4 kilo üzərində uşaqdırsa, bunu biz birinci dərəcəli dar çanaqla niyə uşağa travma verib də həm ana, həm uşaq üçün bir travma yaşatmalıyıq ki, belə xanımlarda keysəriyyə olunmalıdır. Əlbəttə, biz çanağı normal, yəni ölçüdə olan xanımlara, uşağı normal çəkidə olan yəni xanımlara biz keysəriyyə təklif eləmirik. Keysəriyyə yalnız göstəriş varsa vaxtında. Çünki mən məsələn bu əməliyyatlara getdiyim zaman anamnez toplayıram və bu anamnez nəticəsində məlum olur ki, xanımların yəni mənim birinci dərəcəli dar çanağım var idi. Evdə icazə vermədilər ki, yox, mütləq əməliyyatdan sonra biz əməliyyatdan çıxan bütün xəstələrimizi səhifələrimizdə də bölüşürük. 3 gün ərzində xanımları evə yola salırıq, uşaqları qucaqlarında, özləri gəzib, rahat evə gedirlər. Yəni, heç bir problem olmur. Bir də əməliyyatı icra edən şəxsdən də çox şey asılıdır. Bax, Xəyalə xanım, siz bir cərrah mama ginekoloq olaraq və bu sahədə 20 ildən artıqdır ki, çalışırsınız, 20 il ötüb və bu illər ərzində görün nə qədər ailəyə, mən elə hər dəfə sizin səhifədə izləyirəm, deyirəm, maşallah olsun, nə qədər insan müraciət edir və razı qalır. Həm təbii doğumlar üçün, həm qeysəriyyə əməliyyatları üçün sizi seçib gələnlər çoxdur, müxtəlif variantlar, müxtəlif nümunələrlə qarşılaşmısınız. Ağır doğuşlarla, təbii doğuşlardan söhbət gedir, qarşılaşmısınız və bəzən bu statistik göstəriciləri incələyəndə elə təbii doğumda olan risklər, qeysəriyyədə də olan risklərlə demək olar ki, bərabərdir. Yəni bunlar belə xüsusi olaraq fərqləndirmək olmaz. Üstünlükləri, mənfi tərəfləri var. Sadəcə düzgün qərar vermək lazımdır ki, gələcəkdə 10 ildən sonra da təkrarən, yəni belə deyim, uşaqlığın sallanması əməliyyatı olunmayaq. Sidik qaçırmadan əziyyət çəkməyək. Sidik qaçırmadan əziyyət çəkməyək. Yəni gələcək həyatları üçün cavan qızlar 25-26 yaşında uşaq dünyaya gətirirlər. Elə bir travmatik doğuşlar keçirmiş olurlar ki, yəni mən bəzən müqayisə üçün deyirəm ki, yəni 50-60 yaşında qadının uşaqlıq prolapsı ilə sizdə eynidir. Nəyə görə? Çünki bu yaş üçün böyük bir travma keçirtmişsiniz. Ona görə düzgün vaxtında qərar bizim həyatımızı xilas edir. Ona görə hər bir halda gedəcəyimiz həkimi mütləq araşdırmalıyıq, seçməliyik. Seçdikdən sonra isə ona güvənməliyik. Xəyalə xanım deyir ki, sizin göstərişiniz təbii doğuşdur, demək ki, təbii doğuşdur, illərin həkimidir. Yox, qeysəriyyə əməliyyatı üçün göstəriş varsa, demək ki, qeysəriyyəni seçmək lazımdır. Daha sonra bax, bu cür problemlərlə rastlaşmayaq və bir çox xanım ümumiyyətlə bu problemləri dilə gətirməyə, ən yaxınına belə söyləməyə çəkinir. Sidik qaçırmadan əziyyət çəkir, askıranda, öskürəndə, adi 1 kiloqramlıq bir boğçanı götürəndə artıq bu sidik qaçırılır və o kiçik porsiyalarla istər-istəməz xanımda qoxu, diskomfort, narahatlıq, hər hansı bir məclisə getməmək, hələ gəl bu işləyən, gündəlik evdən çıxan bir xanımdırsa, elə xanımlar var ki, işlərindən ərizə yazıb çıxırlar bu hallardan sonra. Bir də deyimsə ki, yaşlı xanımlar əxsus deyirəm, yəni bir insanın kiməsə möhtac olması deməkdir. Çox doğru. Məsələn, mən deyərdim ki, bizim ən çox razı qalan xəstələrimiz yaşlı xanımlar olur. Bu problemdən sonra tam bu problemimiz yəni aradan qalxdığı üçün, yəni düşünürlər ki, mən 10 ildir bu əziyyəti niyə çəkmişəm? Məlumatlı olmadıqları üçün, maariflənmədikləri üçün mən sizə deyim ki, yaşlı xanımlar belə ekstragenital böyük bir problemi yoxdursa, yəni spinal narkozdan edirik biz bu əməliyyatı. Yəni vaxtında müraciət edib yenə də yaşımız da yəni bizim üçün bir əngəl deyil. Yaşadığımız yəni günləri, illəri çox normal, rahat yaşamalıyıq və heç kimə möhtac olmamalıyıq deyə düşünürəm. Buna görə də gözləməyək ki, özündən keçəcək və yaxud da
belə deyim ki, bu problemin müalicəsi yoxmuş kimi biz bu problemi həll edə bilirik şükürlər. Xəyalə xanım, sayənizdə xanımlarımız elə sidik qaçırma mövzusunda istər əməliyyat, istər də bayaq müasir tibbin yeni nailiyyətləri və sizin də bir neçə ildə istifadə etdiyiniz karbondioksid lazer haqqında məlumatlı oldular. Təşəkkür yazanlar da var ki, biz bilmirdik bu haqda. Mən istəyirəm ki, xanımların yeni eşitdiyi, yəni bu əməliyyatlar bəllidir, bu əməliyyatları çox gözəl şəkildə də bəli, illərdə icra edirsiniz. Bəs bu karbondioksid lazer prosedur deyək, bu əməliyyat deyil, qansız, belə deyim, az travmatik olan bir prosedurdur. Necədir? Ağrılıdırmı? Bu prosedur nə qədər çəkir? Tam ağrısız şəkildə icra olunur. 15-20 dəqiqə müddəti var. Yəni klinikaya xəstə daxil olub da prosedur 15-20 dəqiqə ərzində etdirib, yəni gedə bilir, evə yola salınır. Yəni qalmağa ehtiyac var? Hospitalizəyə heç bir ehtiyac yoxdur. Prosedur ağrısız olmağı ilə yanaşı, yəni həm qansız, kəsiksiz olması üçün və həm də belə deyim də xəstə öz sosiallaşır, həmən axşam üçün hara planlaşdırıbsa gedə bilir. Xəstə yəni bunun heç bir diyetini saxlamır. Sadəcə 3-4 gün ərzində xəstədə cinsi diyet təyin edirik və amma əməliyyatda isə biz o xəstələrə 2 ay ərzində cinsi diyet təyin edirik. Yəni böyük bir fərq var. Bəli, müddət daha uzundur. Və belə xəstələrimizə heç bir əks göstəriş, yəni oturmaq olmaz deyim, yola çıxmaq olmaz deyim, heç bir yəni diyetimiz yoxdur. Ona görə də çox rahatlıqla icra edə bilirik. Yəni belə bir nəticə danışdıqlarından bilindi ki, Xəyalə xanımın lazer müalicəsindən sonra xanım gündəlik həyatına geri qayıda bilir. Özə bir neçə saat sonra. Yəni bir gün belə gözləməyə ehtiyac yoxdur. Ona görə əziz xanımlar, bu cür xırda da olsa problemləriniz varsa, bilin ki, bu kiçik-kiçik sidik porsiyalarının askıranda, öskürəndə, hər hansı bir ağırlıq qaldıranda baş verməsi gələcəkdə vaxt ötdükcə, biraz yaşlandıqca, yaşınızın üstünə yaş gəldikcə istər-istəməz artacaq və daha sonra bağlar zəifləyəcək, əməliyyata ehtiyac olacaq. Çox təəssüf. Ona görə gecikdirməyin və Xəyalə xanım bu işdə sizə yardımcı ola biləcək həkimlərimizdəndir. 055 766 33 30. Xəyalə xanım həm də uşaq ginekoloqudur. Əziz qızlarımızı, bizim balalarımızın müayinəsi üçün, profilaktik olaraq hər hansı bir narahatlıq olsa belə, Xəyalə xanım bu işdə sizə kömək edə biləcək bir həkimimizdir. Həmçinin cərrah, mama ginekoloqumuzdur. Və biz bugün düzgün hamiləlikdən qorunma üsullarından da danışacağımızı söylədik və hamiləlikdən qorunma üsulları seçərkən təbii ki, müəyyən məsələlər var. Qadınların yaşı olsun, doğuş sayı olsun və yaxud da sağlamlıq vəziyyəti olsun. Xəyalə xanım, bunlar önəmlidirmi? Çox önəmlidir. Ümumiyyətlə, xanımların yaşında nəzərə alırıq. Xanımların, belə deyək ki, bundan sonra dünyaya uşaq gətirmək nə dərəcədə istədiklərini onu da nəzərə alırıq. Ümumiyyətlə, hamiləlikdən qorunma üsulları çoxdur. Mən deyərdim ki, bəzi üsullar var ki, biz o üsulları heç məsləhət görmürük xanımlara. Məhz belə deyək ki, xüsusi tərkiblər var ki, təcili istifadə olunan metodlar ki, ilk 72 saat ərzində, yəni koitusdan ilk 72 saat ərzində sonra istifadə olunan, halbuki bunlar il ərzində 2-3 dəfədən artıq istifadəsi heç məsləhət deyil və çalışırıq ki, onu da məsləhət görməyək ki, yəni postkoital üsullardır ki, təcili üsullar, pasitinor tərkiblər istifadə olunur və bunlar siklda çox böyük pozğunluq yaradır. Yəni, bundan sonra xəstələr gəlməlidir siklı müalicə etməyə, siklda böyük bir pozğunluqlar yaranır. Mən ona görə heç vaxt məsləhət görmürəm bu postkoital üsulları. Ona görə həmişə edirəm, profilaktik öncədən öz seçiminizi eləyin. Öz təbii doğuşla olsun, keysəriyyə olsun, doğum etmiş xəstələrimizi də həmişə evə yola salanda, uşaqla birgə evə yola salanda artıq deyirəm, siz 2 ayınız tamamında gələcəksiniz. Sağ olun ki, məlumatlandırırsınız. Yəni 2 ayınızın tamamında, yəni sonra da gedib hamilə qalıb da, yəni belə deyək ki, uşağı aradan qaldırmaq heç də yaxşı üsul deyil. Qadın üçün bu üsullar, abort üsulları çox, belə deyim ki, arzu olunmaz. Tək ginekoloji sistemdə yox, yəni bizim üçün hər bir halda əks göstərişdir. Beyin üçün hormonal bir dəngəsizlik yaradır, bir belə deyim ki, xaos yaşanır. Ona görə çalışırıq ki, öncədən profilaktik olaraq, yəni bəli, öz metodumuzu seçək. Bu metodlar haqqında xəstələrə məlumat veririk. Həm də hər xanımı individual olaraq təyin əlbəttə, mütləq individual seçilməlidir. Əlbəttə ki, məsələn, xəstəmizdə hər hansı bir yanaşı bir problem varsa, tutaq ki, sikl pozğunluğu olsun, polikistik, yəni yumurtalıq sindromu olub da hamilə qalmış, dünyaya uşaq gətirən qadınlarımız var ki, biz onlara məsələn kontraseptiv üsul olaraq uşaqlıq daxili vasitə
seçmirik. Spiral, Bəli, deyə spiral bilərsiniz, seçmirik. Amma biz onlarda seçirik kokları, yəni kombinə edilmiş oral kontraseptivlər. Çünki həm polikistik yumurtalıq sindromunun müalicəsini aparmış oluruq, həm hamiləlikdən qorunmuş oluruq. Deyə bilərsiniz, məsələn, bu kokları, kombinə edilmiş oral kontraseptivləri hər kəsə təyin edə Necə bilirikmi? seçirsiniz? Xeyr, Bəli. hər kəsə təyin etmirik. Onların da növləri var, mini həblər var, məsələn, progesteron tərkiblə mini həbləri laktasiya dövründə xəstələrə verə bilirik, hansı ki, estrogen, gestagen tərkibləri vermirik hamilə laktasiya dövründə ki, süd vasitəsilə uşağa keçməyə ona görə. Amma mini həblərdən istifadə edə bilirik. Məsələn, laktasiya dövründə ən çox məsləhət gördüyümüz məhz spirallardır. Spiralların istifadəsi, o da hormonal spirallar yox, qeyri-hormonal spirallarda. Onlar da tərkib olaraq mis tərkibdə ola bilir, gümüşdə, argentium tərkibdə, Qızıl deyirlər, aurum, bəli, aurum tərkibdə Aurum ola tərkibdə. bilir. Deyə bilərik hansı daha yaxşıdır. Əlbəttə yenə də xəstəyə görə individual seçirik və mən deyərdim ki, mən məsələn hər zaman seçimim xəstələrə uşaqlıq daxili vasitəyə daha çox üstünlük verirəm. Çünki yan təsiri olmayan demək olar ki, ancaq sikl vaxtı adətin gününü, yəni artıran və miqdarını artıran bir vasitədir. Yəni 3 gün olursa normalda bir 4 günə qədər qalxır, amma yan təsirlərimiz yoxdur. Yəni amma kokların istifadəsini tutaq ki, mən 40 üzərində xanımlara verirəmsə, 40 yaş üzərində xanımlara verirəmsə, mütləq burada tromboz riskini fikirləşirəm. Əgər mütləq xəstəyə təyin eləməliyəmsə, qanamaları varsa, endometrial hiperplaziyamız varsa, məsələn, müalicəvi məqsədlə verirəmsə, çünki koklar həm də müalicəvidir. Kokları təyin etdiyimiz zaman siklı normaya gətiririk, menorragiyalar, metrorragiyalar qaldırmağa çalışırıq. Yəni bu zaman kistlərin müalicəsində istifadə edirik. Miyomlarda necə, doktor? Miyomlarda da qanamalarda təyin edə bilirik. Miyomlarda daha çox hormonal spiralda seçimimiz Mirena dediyimiz spiraldır. Yəni bu zaman biz elə bil ki, əməliyyata gedə bilməyən xəstələrdə miyomların qanamalarını və selik altı belə deyim ki, submukoz deyirik bu miyomlara. Onların müalicəsi məqsədi ilə məhz Mirena adlanan hormonal spirallardan istifadə edirik. Biz bu spirallarda, indi görüntülərimizdə bu bizim boru müayinələrimizdir ki, boru müayinələrində boru keçməməzliyinə baxırıq, amma spiralların da görüntüsü var. Yəni bu görüntülərimizdə, indi növbəti görüntülərimizdə keçəndə, bax, məsələn, burada uşaqlıq daxili vasitə olan spiral istifadəsindən danışırıq. Burada nədən ibarətdir? Birinci, uşaqlıq daxili zond vasitəsilə ölçülər götürülür. Mən zond istifadə etmirəm. Zond əvəzinə indi hər xəstə üçün bir dəfəlik istifadə olunan kanyulalar var. Kanyulalardan istifadə edirəm. Kanyula vasitəsilə uşaqlığın ölçüsünü götürürəm və bu kanyulanın, baxın, dediyim kanyula ki var, özü də dəmir deyil. Yəni kanyula ilə uşaqlıq daxili ölçünü götürdükdən sonra, indi bu məsələn göstərdiyim kanyuladır. Bu bir dəfəlik istifadə üçündür, sonra istifadə etmirik artıq. Hər xəstədə yenisini açırıq. Uşaqlığın ölçüsünü götürdükdən sonra həmin ölçünün üzərində, spiral üzərində ölçünü qoyuruq və belə deyim ki, ölçü nişanımızı gətiririk həmin üzərinə nəyə görə? Biz uşaqlıq daxilinə spiral qoyduğumuz zaman normadan artıq daxil edəriksə, uşaqlıq daxilinə zədələmə falan edə bilərik. Onun üçün də öz ölçümüzü öncədən götürüb T şəkilli spirallarda burada göstərdiyim kimi daxili, bucaqları görünür. Bəli, onları içəri salırıq, sonra uşaqlıq daxilinə salındıqdan sonra məhz spiralın xüsusi vasitəsi ilə də xaric edirik və bu gördüyümüz, belə deyim ki, boru şəkilli ölçü, bunlar hamısı xaric olunur. Uşaqlıq daxilində qalan çox kiçik bir hissədir və bu çox kiçik hissə fantastik öz işini görür. Nə edir? Neçə illik öz işini görür? Bax, bunu da soruşurlar. 5 illik istifadə edirik. Yəni, böyük Amma, müddətdir. bəli, amma xəstə istəyirsə, məsələn, 2 ildən sonra hamilə qalmaq, spiralı çox rahat xaric edirik. Amma bu vasitənin, yəni uşaqlıq daxili vasitənin istifadəsini də istəməyən xəstələrimiz olur. Ki, mən istəmirəm ki, adətim belə bir gün artsın. Belə xəstələrdə seçimimiz nə olur desək, koklar əgər bizə əks göstərişdirsə, laxtalanma problemi varsa, trombozu varsa xəstənin, onkoloji xəstəliklər varsa, məsələn, yəni bunları da önəmsiyirik ki, ekstragenital da xəstəliklər ola bilər, çox önəmlidir. Daha bir yeni üsul implantlardır, dəraltı implantdır. Nexplanon, bəli, Nexplanon. Biz bu zaman dirsək nahiyəsindən baxırıq, arxa içəri nahiyəsində istifadə edirik. Mən burada dəraltı implantın çıxarılmasını icra edirəm. Yəni qoymuşuq 3 il öncə.
3 il öncə qoyulduğumuz dəri altı, yəni implantda yenə də vurğulayıram, dəri altıdır. Yəni burada əzələyə qoyulmur, dərinə qoyulmur. Hətta əllə belə deyim, palpasiya etdiyimiz zaman da o implant və görürsüz yerində görünür. Aha, Mən görünür. yuxarıdan artıq fiksasiya edib aşağıya yönəldirəm, ucu görünür. Heç bir ağrı vermir xəstəyə. Qoyduğumuz zaman xəstə yenə gedir öz işi ilə, heç bir, yəni belə deyim, bunun üçün bir belə deyim ki, heç nə təyin eləmir ki, bundan sonra bu olmaz deyə. Artıq uç hissəsindən. Amma indi biz onu görəcəyik ki, o nədir artıq? Bəli, 2 milliyə qədər kiçik bir dəlik açıb da oradan xaric edirik. Prosedurdan öncə də, sonra da, yəni lidokain istifadə edirik yerli ki, heç bir xəstə heç nə istifadə, yəni hiss eləməsin. Çıxartdığımız bu vasitədir və bu dəmir deyil, yumşaqdır. Yəni dəri altında da xəstə heç bir, yəni narahatçılıq hiss eləmir. Bunu qoyduğumuz zaman... Bu nə qədər qalır, doktor? 3 illik. 3 illikdir, aha. Amma sizə deyim ki, hər gün özündən mikrodozlarda hormon ifraz edilir. Biz bunu məsələn koklardan üstünlüyü nədən ibarətdir? Kokların istifadəsi belədir ki, o dərmanların istifadəsi. Hər gün eyni saatda istifadə eləməliyik. Biz əgər bir gün demirəm, 2 gün istifadə etmiriksə, artıq onun kontraseptiv, belə deyim, effektində azalma olur. Ona görə başqa qoruyucu vasitə istifadə eləməliyik. Amma burada elə bir şey yoxdur. Yəni, dəri altı istifadə edirik və heç bir maneçiliyi yoxdur, adət günündə artıqlıq olmur. Sadəcə 3 il ərzində tam qorunmuş oluruq və 3 ildən sonra, yəni, çox rahat şəkildə də xaric edək. O qədər gözəl anlatdınız ki, doktor, düşünürəm ki, bizi izləyən hər bir xanıma aydın oldu və düzgün seçilən müalicə və qorunma üsulu təbii ki, qadının həm sağlamlığını, həm də əziz xanımlarımız, bəzən o şikayətlər olur, müəyyən şikayətlər ki, narahat oluram. Müalicəvi məqsəd. Bəli, həm müalicəvi məqsəd, həm də rahatlığını qoruyur və qadın sağlamlığında utanmaq yox, vaxtında həkimə müraciət edib müayinə olunmaq lazımdır və bizim Xəyalə xanım peşəkar bir həkimimiz, cərrah mama ginekoloq, eyni zamanda Azərbaycanda olan az sayda uşaq ginekoloqlarından biridir. Tam ürəklə müraciət edə biləcəyiniz bir həkimimizdir və istər hamiləlikdən qorunma üsulunun düzgün seçilməsi ilə bağlı, istər bugün sidik qaçırmanın lazer müalicəsi ilə də bağlı həm məsləhət ala biləcəyiniz, həm də yardım ala biləcəyiniz bir həkimimizdir. 055 766 33 30 və onunla harda görüşə bilərsiniz? Təbii ki, Mediland Hospitalda. Mediland Hospitalda bütün pasiyentləri qəbul edir. Orada uşaq ginekologiya mərkəzi var. Həmçinin o mərkəzin yaradıcısı və qurucusudur. Mən çox sevinirəm ki, Sağlam Gün Ay ailəsində belə bir savadlı bir mütəxəssisimiz var. Var olasınız. Təşəkkür edirəm gəlişiniz üçün. Çox sağ olun Günay xanım. Biz də çalışırıq ki, hər dəfəsində, hər çıxışımızda yeni mövzuya toxunaq, daha yeni informasiya ötürə bilək valideynlərə, analara, xanımlarımıza ki, özlərini sevsinlər, özlərini qorusunlar. Var olasınız. Biz isə qısa fasiləyə ayrılırıq. Çox qısa olacaq bu fasilə. Bu fasilədən sonra daha bir çox sevdiyiniz həkim mütəxəssis qonağımız olacaq. Anonsu izləyib biləcəksiniz. Hamiləlik dövründə ürək döyünmə, təngi nəfəslik və təzyiq dəyişiklikləri normaldır, yoxsa təhlükə siqnalıdır? İnvaziv kardioloq Nemət Bəşirov hamiləlik zamanı ürək sağlamlığı ilə bağlı ən vacib sualları cavablandıracaq. Ən bəsit müayinələrlə ürək çaşmazlığının diaqnozu qoyula bilir. Birazdan Sağlam Gün Ayda.